Hər vaxtınız xeyir. Efirdə ATV aktualın vaxtıdır. Hazırda xüsusi karantin rejiminin yumşaldılması ilə əlaqədar əhalidə sanki təhlükənin sovuşduğuna dair bir yanlış əhval-ruhiyyə müşahidə olunmaqdadır. Amma nəzərə alınmalıdır ki, koronavirusa qarşı mübarizə uzun müddətli bir prosesdir. Və hazırki stabil sanitar-epidemioloji vəziyyət bizləri qətiyyən aldatmamalıdır. Əks təqdirdə biz hər şeyi yenidən başlamaq və daha radikal tədbirlər mərhələsinə qayıtmaq məcburiyyəti ilə üz-üzə qala bilərik. Təsadüfi deyil ki, Azərbaycanda koronavirusa yoluxma hallarında da artım tendensiyası müşahidə olunmağa başlayıb. Bəs son günlərin artım dinamikası nədən xəbər verir? Əhalinin vaxtsız arxayınlığı karantin tədbirlərini yenidən sərtləşdirə bilərmi? Bütün bunları Milli Məclisin Səhiyyə Komitəsinin sədr müavini, millət vəkili Rəşad Mahmudovla müzakirə edəcəyik. Rəşad doktor, hoş gördük sizi, hoş gəlmişsiniz. Çox sağ olun. Doktor, bəlkə öncə ümumi koronavirus pandemiyası ilə bağlı dünyada gedən bir proseslərə nəzər salaq. Ümumi tendensiyaya əsasən nə demək olar? Əvvəl onu deyə bilərik ki, bugün dünyada qlobal olaraq bu problem hələ də öz aktuallığını qoruyur və təhlükə və rəqəmlərə baxdığımız zaman həm yoluxanların sayı, həm də ölümlərə səbəb olma nisbətinə baxdığımız zaman hələ də pandemik o alarm vəziyyəti davam eləməkdədir. Amma diqqət elədiyimiz zaman regionlara görə bəzi rahatlamalar, həqiqətən müsbət tendensiyalar var və sevindirici hal odur ki, ölkəmiz də bu tendensiyaya qoşulmuş ölkələrdən biridir. Zamanında verilən reaksiya, zamanında qurulan doğru strategiya və o tədbirlər çərçivəsində hadisəyə hakim olunmaq, dövlət və cənab prezident başda olmaqla, hökumətin vermiş olduğu qərarlarla birlikdə əhalinin də həmin o qığılcım anında hadisəyə qarşı olan reaksiyası bizim bugün rəqəmlər olaraq çox ölkələrlə müqayisədə xəstəliklərin hər milyon insan üzərində düşən yoluxma sayı və bu xəstəlikdən hər milyon insan üzərində düşən ölüm sayına görə, nisbətinə görə qabaqcıq ölkələrdən biriyik. Amma qonşu ölkələrdəki vəziyyət, bugün qardaş ölkəmizdəki olan vəziyyət, İrandakı olan vəziyyət, Rusiyada getdikcə artan tendensiya bizə onu əmin olaraq deməyə imkan verir ki, preventiv tədbirlərin görülməsi qədər vacibliyi onun zamanında görülməsi idi. Bir də ikinci məsələ, bugünə qədər rəqəmlərə baxsaq, 1 milyon insan üzərinə düşən test sayına görə Azərbaycan bugün ölkələri Azərbaycan səhiyyəsinə görə yüzlərcə dəfə daha yüksək adam başına, rəqəmdən danışmıram mən, adam başına düşən səhiyyə xərcləri Azərbaycana görə yüzlərcə dəfə yüksək olan ölkələrlə müqayisədə Azərbaycan hər 1 milyona haradaysa 15 minə yaxın analiz sayısı ilə bugün lider ölkələrdən ilk 20-yə girilən ölkə içərisindədir. Bu da o deməkdir ki, dövlət, hökumət sadəcə preventiv tədbirləri importun qabağını almaqla deyil, həm də ki, lazım olan qısa müddətdə qandan deyil, ən effektiv yol olan PCR üsulu ilə olan analizləri maksimal bir vəziyyətə keçirdi ki, çıxartdı ki, heç bir dünya ölkəsi bu qədər analiz aparmaq üçün hazır deyildi. Çünki normalda belə bir analizə ehtiyac da olmur. Dünya da bunun üçün hazır deyildi. O nöqtəyi nəzərdən baxanda, bugün düşmüş olduğumuz, gəlmiş olduğumuz vəziyyət əlbəttə ki, sevindiricidir. Amma bugün gəlmiş olduğumuz vəziyyət qətiyyən hadisənin bitmiş mənasına gəlmir. Doktor, siz də qeyd etdiniz, yəni vaxt vardır ki, biz bu nəticələri sadəcə arzuluyurduq. Amma bugün bu nəticələri risk altına qoymaq təhlükəmiz var. Yəni, insanlarda bir arxayınçılıq yaranıb bu yumşalma ilə əlaqədar. Belə bir yanaşma demək istəyirəm. Ümumiyyətlə, bu koronavirus və COVID-19 bütün dünya üçün də yeni bir təcrübədir. Yəni, ümumi hadisəyə, dünyanın düşmüş olduğu vəziyyətə, psixolojik və həqiqi tibbi vəziyyətlə analiz apardığımız zaman hər kəs üçün yeni idi. Hər kəs elədiyi işlərdə eləmə və yanılma payına görə addımlar atır ikinci addımını. Və Azərbaycan dediyimiz kimi bugünə qədər operativ qərargahın vermiş olduğu qərarlar artıq dünya üçün də nümunədir. Dünya Səhiyyə Təşkilatının bugünlərdə dünya üçün vermiş olduğu mətbuat briefingində təşkilatın sədri Tedros Gebreyesusun nümunə olaraq dünyaya Azərbaycan nümunəsini, milli addımlar, regiona olan münasibət və dünyaya qarşı olan münasibət kontekstində dəfələrcə adını çəkməsi həqiqətən qürur verici bir hadisədir. Bugün dünyanın çox ölkələri bunu edir.
Amma Azərbaycan bunu edərkən hələ dünyada bu hadisələr yeni idi və ilk olaraq Cənab Prezident tərəfindən belə bir addımların atılması bugün bir Azərbaycanlı kimi pozisiyasından asılılmadan hər bir insan üçün elə bir mötəbər tədbirdə Azərbaycanın adının dünya ölkələri içərisində ön sırada çəkilməsi bir qürur qaynağımız oldu. Amma ümumi olaraq gedişata baxdığımız zaman bugün mən o biraz əvvəl dedim yanılma şeyində bəlkə də düşünürəm ki yumuşalma məsələsi hər nə qədər hesablanmış analitik dəyərlərə görə olsa da cəmiyyətin psixologiyasına görə sanki bir içimdə şübhəm var ki biz biraz daha mı sərt davransaydıq deyə yəni öz tərəfimdən bir həkim kimi onu düşünürəm. Səbəb nədir? Bugün xırda bir yumuşalma ilə 27-sindən sonra olan yumuşalmanın cəmiyyət tərəfindən sanki hər şey bitmiş kimi qəbul olunması əfsar olsun ki, virusun sevdiyi də bu şəkildə yanaşmalardır. Və belə bir yanaşma sonrasında biz yenidən bəlli bir müddət sonrasında alovlanmanı görməmək üçün bir həqiqəti sadəcə bilmək deyil, dərk etməmiz lazımdır. Virus xəstəlikləri gəldiyi kimi qısa müddət içərisində çıxıb gedən deyil. Virus xəstəlikləri bugünə qədər olan viruslar insanlıqla birlikdə yaşayır və onlar həyatını davam elətdirir. Və COVID-19 da bu şəkildə olacağını nəzərə alsaq, bizimlə olacaq. Sadəcə, hansısa bizə qarşı olan münasibətində dəyişikliklərə səbəb olacaq. Və yaxud biz onunla münasibətlərimizdə hansısa bir yenilik müalicədə və yaxud peyvəntləmədə hansısa nailiyyətə sahib olduğumuz zaman biz rahatlaya bilərik. Amma mən şəxsən bir dünyadakı var olan tendensiyanın, elmin, tibb elminin buna qarşı olan mübarizəsindəki bugünkü dünya potensialını nəzərə alaraq dönüb deyirəm ki, biz sadəlövhlüklə, qısa müddət içərisində buna qarşı olaraq mübarizədə hansısa dərman preparatının konkret bir şəkildə hazır olacağını gözləməmiz qətiyyətlə doğru bir yanaşma deyil. Peyvəndin ən qısa bir şəkildə olsa belə effektliyindən danışılmır. Bunun kütləviliyindən tətbiq oluna bilərmi, oluna bilməzmi bundan danışılmadan deyə bilərəm ki, bu bir ildən əvvəl olması və effektli olması qeyri-mümkündür. Bunu nəzərə alaraq biz bugün demirəm əlbəttə ki, ömrümüzün sonuna qədər bu şəkildə evdə qalaraq həyatımızı davam etdirə bilməyəcəyik. Amma vacib olaraq bilməmiz lazımdır ki, əgər ayın 4-dən sonra və yaxud 1 ay, 2 ay sonrasında karantin vəziyyətindən sərbəstləşmə, yəni onun ləğvi mövzusu olduğu zamanda biz hələ uzun, ən azından 6 ay, 1 il dövlətin tədbirlərindən asılı olmadan sosial təcrid məsələsi, şəxsi gigiyena məsələsi və Dünya Səhiyyə Təşkilatının bizə məsləhət gördüyü qaydalara riayət etmək məcburiyyətindəyik. Yəni, aşılamalıyıq özümüzə bu qaydalı. Bununla yaşamağı öyrənməliyik. Biz bununla birlikdə işləməyi öyrənməliyik, məktəbə getməyi öyrənməliyik, sosial həyatımızı, necə deyirlər, xoş və çətin günlərimizdə yaslarımızı yola verməmiz lazımdır. Amma bu, düşünməyin ki, bugün bunların heç birisi olunmur bir gün, bir aydan sonra bir anda dövlət deyəcək, hökumət deyəcək ki, hər şey artıq mümkündür, olması imkansızdır. Bu virus xəstəliyi ilə inşallah qısa sürər, amma ən azından bir il biz birlikdə yaşadığımızı nəzərə alaraq, bundan sonrası üçün də hər bir vətəndaş sosial statusundan asılı olmadan günlük olaraq verilən tapşırıqlara görə özünü necə maksimum qoruya bilər, öz ətrafını və öz çevrəsini necə qoruya bilər. Çevrəmiz ailəmizdir, evimizdir, hərəkətdə olduğumuz binaların içərisində olan ümumi ortaq nöqtələrdir və iş ortamlarımızda olan münasibətlərimizdir. Ona görə mən şəxsən bu günlərdə insanlarda başqa şey gördüm. Əlbəttə ki, hər kəsin ehtiyacı var, çıxmalıdırlar, hamı çıxır, çıxa bilər və bu qanunlarla tənzimlənir, amma insanlarda sosial məsafə anlayışı sıfır səviyyəsindədir. Mən düşünürəm ki, bu məsələdə biz bir miqdar ictimai qınaq məsələsini önə çıxartmamız lazımdır. Biz polis gücü ilə bunu edə bilmərik. Bunun üçün hər bir insan fərq eləməlidir ki, bu hadisələr ümumiyyətlə Azərbaycanın deyil, dünyamızda olan bütün insanların bu xəstəliyin reallığını nəzərə alaraq, bu virusun xüsusiyyətlərini nəzərə alaraq bunu tanımadığımıza görə, bunu tanıdığımız günə qədər təməl olan standart sübuta etirilmiş yöntəmlərdən və üsullardan istifadə etmək məcburiyyətindəyik.
Doktor, bu cür davranışlar ikinci dalğanı qaçılmaz edə bilərmi? Və yaxud da ki, yumuşaq desək, karantin tədbirlərinin yenidən sərtləşdirilməsinə aparıb çıxara bilərmi? Mümkündürmü? Bəli, bunun üçün mən düşünürəm ki, ümumiyyətlə sadəcə COVID dönəmi deyil, ümumiyyətlə dünyada belə yoluxucu, epidemioloji hadisələr olduğu zaman, tarixə də baxdığımız zaman, bəs qədər bu nümunələr var. Hal-hazırda COVID ilə mübarizədə də dünya ölkələri içərisində, inkişaf eləmiş ölkələrdə belə son günlərdə olan bəzi yumuşamaların arxasınca daha sərt addımlar atılmasına səbəb olduğunu şahidiyik. Əlbəttə ki, arzumuz və istəyimiz olmamasıdır. Amma bilməmiz lazımdır ki, tibbi tərəfdən, bəli, ikinci dalğalar olur. Bəzən ikinci dalğalar mübarizəsi daha çətin olur. Bütün bunları nəzərə alaraq mən düşünürəm ki, bunun hələ həm də qısa müddət, 2 həftə, 3 həftə deyil, ikinci dalğaların aparılan epidemiolojik tədqiqatlar nəticəsində önümüzdəki bir il içərisində olma ehtimalı var. Ona görə də biz yenidən 2 həftə ya da 3 həftə dözməklə bu problem həll olunacaq, ikinci dalğanın qarşısını alacaq düşüncəsi ilə bu hadisəyə yanaşsaq, doğru yolda olmarıq. Bizlər hələ uzun müddət bununla birlikdə yaşamağı, bununla birlikdə biraz əvvəl dediyimiz kimi sosial, mədəni həyatımızı qurmağı öyrənməmiz lazımdır. Dünyadakı tendensiyaya uyğun bir şəkildə ölkəmizdə də yumuşaldılmağa başlandı. Amma bu yumuşaqlığa biz bu şəkildə cavab versək, onda dördündən sonra düşünürüksə hər şey qutaracaq. Yox, bu qətiyyən qəbulundan bir nə həqiqətə, nə dünyadakı bugünə qədər olan reallığa, nə də ki virusların ümumiyyətlə dünyada ki özlərinin xüsusiyyətləri ilə uyğunlaşmır. Yəni bu sadəcə bir taktiki qələbədir. Yəni bunun ardını gətirmək yenə də özümüzdən asılıdır. Bəli, bu qələbənin bir mənalı olaraq bugünə qədər görülən işlərin doğru bir şəkildə olması və bununla birlikdə insanların buna ən azından 75%-dən çoxunun riayət etməsi ilə bu nəticələrə gəldik. Mən düşünürəm ki, ölkə daxilində gələcək aylar içərisində nisbətən yumuşalma imkanımız olsa belə, xarici ölkələrdən ölkəyə girişi, yəni importun qarşısı uzun müddət alınmaq məcburiyyətində qalacaq. Çünki ölkə içərisində hər nə qədər kontrol əldə olsa belə, xaricdən sərhədlər açıldıqdan sonra ani gözlənilməz bir alovlanmalara səbəb ola biləcək. İdxal edə bilərik, yəni. İdxal edə bilərik, bunu nəzərə alaraq. Mən düşünürəm ki, gələcəkdə bunlar da professional bir şəkildə verilən analizlər nəticəsində ortaq qərarlarla addımlar atılacaq. Mən düşünürəm ki, hər nə qədər arzumuz, istəyimiz, bugünə qədər gəldiyimiz yol necədirsə, sonuna qədər bu şəkildə davam eləməsi olsa da, biz özümüzə, ətrafımıza qarşı həmrəyliyimizi, bu çətin vəziyyətdə dözümlülüyümüzü özümüz və gələcəyimiz üçün nümayiş etdirtmək məcburiyyətindəyik. Azərbaycanımız necə ki, bugünə qədər gözəl bir nümunə olaraq, gözəl bir iz buraxıb, bu sadəcə dövlətin vermiş olduğu qərarlar doğruluğu deyil. Cənab Prezidentin addımları ilə birlikdə həm də insanların, qeyri-hökumət təşkilatlarının, ən başda onların gözəl nümunəsi olaraq Heydər Əliyev Fondunun, mən düşünürəm ki, həmişə tariximizdə yeri olub, bunu hər kəs canlı olaraq şahididir. Amma Heydər Əliyev Fondunun, mən bir ixtisasçı kimi onu deyə bilərəm ki, əməkdaşlarının profesional yanaşması və çevikliyi hökumətin də planlaşdırdığı işlərin daha sürətli bir şəkildə həyata keçməsinə, dövlətin bəzən əlinin çatmasında zaman olaraq gecikdiyi məqamlarda Heydər Əliyev Fondunun biz həm cəmiyyət hökumət arasında olan aradakı o əlaqəni qurma nöqtəsində, həm də Azərbaycan səhiyyəsinin qısa müddət içərisində əksiklərinin tamamlanması üçün dünyada ən çətin günlərdə çevik və məntiqli addımlarla qısa müddət içində biz problemlərimizin həllində çox-çox bugünə qədər əksik olan problemlərimizin həllinə də nail olduq. Biz sadəcə COVID-lə deyil, Azərbaycan səhiyyəsi məncə yeni bir nəfəs aldı bu COVID-lə birlikdə. Və düşünürəm ki, vətəndaş da bir şey bilməlidir. Vətəndaşın 2 ay, 1 ay bundan qabaq olan həssasiyyəti nə idisə, orada qorxu ön plandaydı. Bugün qorxu ortadan qalxdıqdan sonra daha çox dərk etmə hissi, daha çox qarşıya, ətrafa və ən başda məntiqlə özünə qarşı olan həssaslıq, dözümlülük və həmrəyliklə həyatını davam elətdirmək məcburiyyəti var. Doktor, çox sağ olun. Dəvətimizi qəbul edib studiyamıza gəldiyinizə görə sizə təşəkkür edirik. Sağ olun. Bəli, indiki məqamda adi arxancılıq bizlərə baha başa gələ bilər.
Odur ki, koronavirusla mübarizəyə necə başlamışdıqsa, elə də davam etməliyik. İndiyə kimi dövlət və vətəndaş birliyinin nəticəsi olaraq əldə etdiyimiz bütün uğurları sual altına qoymağa ən azı mənəvi haqqımız yoxdur. Çünki bu uğur dövlətin olduğu qədər həm də hər birimizin zəhmətidir. Odur ki, gəlin yenə də ümumi zəhmətimizin birlikdə qədrini bilək. ATV Aktualdan bugünlük bu qədər. Xatırladım ki, həm söhbətimiz Milli Məclisin Səhiyyə Komitəsinin sədr müavini Millət Vəkili Rəşad Məhmudov idi. Sabah bizi yenidən izləyin, çünki biz yalnız aktual olanları deyirik. Salamat qalın.